Türkiye'deki seçkiləri istəyirəm sonda qısa anma, qısa müzakirəliyi. Dünən canlı yayınların birinde Sayın Recep Tayyip Erdoğan'ın səhhətində bir problem yaranmışdı. Sonra yeniden efirə qayıtdı, millətdən halallıq istədi. Bugün ardınca isə hətta Kemal Kılıçdaroğlu da özünün Twitter hesabında Sayın Recep Tayyip Erdoğan'a geçmiş olsun diləklər milləti yorum bir tweet de atmışdı. Bu haqda istəyirəm fikirlərinizi alın. Zahir tabii ki yorgunluqdur bu seçki kampaniyası ve ondan önce de Türkiye'de olan deprem. Yani. Ağır iz koydu Türkiye'de ve büyük bir prosesin içerisinde. Türkiye normal seçkide iştirak edemez. Bu varoluş davasıdır Türkiye'nin, Türk dünyasının. Bu davanın da məsuliyyət Türkiye'de ve Türk dünyasında Sayın Erdoğan'ın çiğnindədir bugün. Bu davadan qalib gəlmək, Erdoğan'ın qalib gəlməsi dəfələrlə demişik sayılmır. Böyük məsuliyyət var. Dünya gücləri Türkiye'de keçirilən seçkilərdə maraq eləyir. Hər kəsin bir oyunu var. Tabii ki, hamısı da böyük əksəriyyəti Türk iradəsinə qarşı yönəlib. Belə bir küləsəl güclərə, böyük güclərə qarşı Türkiye'de bir direniş, bir savaş gedir. O savaşın önündə də tabii ki, Sayın Erdoğan gedir. Maalesef ki, Erdoğan'a karşı olan, içeride olan siyasi güveler bugün dış güclerin eline oynuyor. Onların maraqlarının təmsilçi rolundadırlar. Bu bir gerçekti. Belə bir durumda Sayın Erdoğan'ın da tabii gergin bir hayat yaşaması, fiziki cəhətdən özünü qorumaması bir mədəsində üşütməklə tabii ki, həkimlərin de açıklamasına göre olmuştur. Bugün istirahat edir, sabahtan seçki bölgelerinde olacak. Ve ben olayları dünene kadar tabii ki rahatlıkla izlemirdim ilk olarak. Depremden sonra bir gerginlik var idi. Hadiseler, seçkilerin başladığından sonra Türkiye'ni tanıyan bir adam, Türkiye insanların tanıdığıma göre seçkilerin birinci turda olmasa da ikinci turda Sayın Erdoğan'ın ikinci tur olacak. Hesaplanacağını, seçileceğini ben artık tam prognozlaştırmıştım. Kılıçdaroğlu'nun %40 sesi, 42 en uzağı sesi olabilir seçkilerden. Ve en azından da ki Sinan Oğan ve Muharrem İnce bir 10 ses birlikte toplasaydılar, ikinci tur gözlənilirdi. Ve neticede de ikinci turda Sayın Erdoğan'ın qələbəsindən nəticələnəcəyinə tamamıyla deyək ki, imkan kazandırırdı. Onun elektorat anlamından bütün Türkiye'deki insanların seçkilere ve dünya üzerinde gelen oyunları değerlendirdiklerinden. Ama artık son günler tamamıyla herkes bu kanaatdadır ve insanların özünün de rəyləri onu gösterir ki, birinci turda seçki Sayın Erdoğan'ın qələbəsindən başa çatması ihtimali tamamıyla gündəmdədir. Bu reallaşması 100'e çok yakın bir rəqəmi de ki, bugün təsdiq elətdirir. O yüzden de Türkiye belə bir ciddi bir seçim karşısında böyük Türk milletini, dünya Türkçülüğünün bugün de ki, seçimini 85 milyonluk Türkiye insanları gerçekleştirilmek üzeredir. Ve bu seçkilerde ve ben inanırım ki, bu qələbə gerçekleşecek. Yaxın günlerde Sayın Erdoğan da sağlığından mücadelenin önünü daha devam ettirecek, ona doğru gidiyoruz. Gəlin bir gerçeği kabul edin Zahar Bey. Bu deprem 13 milyon insan, Avropa kimi devletlerin 6-7'sine beraber bir arazide deprem oldu. 2 aya Türkiye bu depremin psixoloji təsirindən çıkabildi, doğru mu? Evet. Hələ daha tez. Hatta artık ilkin temel koymalar baş verdi. Seçkilerin ilk günlerinde yani baş vermemiş bilirsiniz. Artık konutlar zədələrinə təhvil veriləcək. Ve bir il ərzində de 100 bin konut insanlara təhvil veriləcək. O bölgə yeniden dizayn olunur, qurulur. Yeni bir Türkiyə bir coğrafyası görünür. Bunun yanında siz gördünüz Türkiyə özünün müharib hərbi uçağını. Artık 2005-ci ildə, 25-ci ildə çok seriyalı bırakır. Bunun yanaşı dək Anka-3 hərbi uçağı, insansız hərbi uçağı, TİHA, SİHA, eyni zamanda dək Qızıl Elma kimi Türkiye'nin bugün dünya standartlarının üstünde olan
Çağın ən üstün texnologiyasına sahib olan bir hərbi gücü meydandadır və bu güclər və özünün avtomobili, elektromobili Zaharbəş, Toğu, gəmisi artıq Türkiyənin gəmi ayrıdılamı var, doğrudur mu? Hərbi özü də. Demoloji, o gəmi hara gedir, sonra Türkiyənin sınırı sayılacaq. Okeana çıxacaqsa, orada Türkiyənin bir aerodrom olacaq. Hava aeroport olacaq, doğru mu? Hava limanı olacaq, doğru mu? Gör Türkiyə hüdudlarını hara qədər aparır. Belə bir durumda Türkiyənin qarşısında, üfüqündə Türk dünyasının birliyi məsələsi var. Yaxın 5 illikdə Turan rəsmən elan olmalı, bakanlar qurulları, parlamento seçkilərinə seçkilər keçirilməli bir mərhələdə Sayın Erdoğan'a qarşı çıxanların kim olduğunu görürük. İçəridə də görürük, Türkiyənin içində də, Azərbaycanda da görürük. Biden'ın uşaqlarının narahatçılığını və əsir yesir qaldıqlarını da görürük. Tehran uşaqları nə qədər narahatdır. Ən çox narahat olan da İrəvandır və onun Bakıdakı əsgərləridir. Amma bunların hamısının niyyətləri gözlərində qalacaq. Böyük Türk milləti 14 Mayıs'da dünyanın gələcəyini taleyin əldə edəcək. Recep Tayyip Erdoğan yenidən Cumhurbaşqanı olacaq və bu Cumhurbaşqanlığı Türk birliyini tamamilə reallaşdıracaq. 2025-ci ildə Zaharbəş. Bu qələbə bizi Tehranda, Təbrizdə bütün Azərbaycanın bayrağının dalğalanmasına bizə aparır.